Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Tanınmış prodüser teleaparıcı Tarix Əliyevə ağır itki yüz verib. Milli Azaz Xəbər.com-a istinadən bildirir ki, Tolikin analığı Ceyran xanım bugün qəfil dünyasını dəyişib. Tolik atası və Ceyranın fotosunu paylaşaraq yazıb həyat çox qəribədir. Atamın ölümündən 5 aydan bir neçə gün keçib. Bir neçə saat əvvəl 21 illik həyat yoldaşı bacımın anası mənə uşaqlıqdan baxan analığım qəflətən rəhmətə getdi. Doğma anam olmasanda mənim üstümdə əziyyətin olub halal elə mənə ana. Sən məni dünyaya gətirməmisən, amma mənim əziyyətimi çəkmisən. Koronavirus olduğum gecə gündüz başımın üstündə dayandım. İsteyin atamın yanına tez getməkdi. Allah sizi qovuşdurdu.